Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Ölkə ərazisində hava şəraiti əsasən yağmursuz keçib. Milli Hidrometeorologiya Xidmətindən lent.az-a verilən xəbərə görə, bəzi yerlərdə arabir qısa müddətli yağış yağıb, şimşək çaxıb. Düşən yağıntının miqdarı Ordubad, Xaltan, Tərtər, Beyləqanda 3 mm-dək olub. Şahdağda duman müşahidə olunub. Şimal-qərb küləyi Naftalanda, Bakıda və Abşeron yarımadasında güclənib. Neftdaşları stansiyanın məlumatına əsasən dalğanın hündürlüyü 2 metrə çatıb. Havanın maksimal temperaturu iyulun 15-i Bakıda iqlim normasından 2-5 dərəcə yuxarı olub. Bakıda və Abşeron yarımadasında 37 dərəcəyə dək isti, Naxçıvan Muxtar Respublikasında 37 dərəcəyə dək isti, Aran rayonlarında 38 dərəcəyə dək isti, Dağlıq rayonlarda 28 dərəcəyə dək isti olub.